Salam, bugün market alışverişini çəkmişəm və səsləndirirəm. Bu bazarlığımız sizcə nə qədər tutubdu? Bir təxmin eləyin. Siz bazarlığı nə qədər eləyirsiniz? Maraqlıdır. Yorumlarda yazarsınız. Bu bazarlıq elə bir ki, nə qədər tutur deməli bizə? Ən yuxarı gedən 10 gün mərcidir, makarondur, salfetkadır, şəkər tozudur, düyüdür. Hər şey bahalaşıb qızlar. Hər şey od qiymətinə. Allah hamının halal ruzusunu getirsin bu arada. Gördünüz 28 manat 43 qəpik yazılıb. Allah bərəkət versin.